əsirlərin, girovların, meyidlərin dəyişdirilməsi, ölkə prezidenti cənab İlham Əliyevin, Rusiya prezidenti Putinin və Ermənistan başnazirinin Dağlıq Qarabağ münaqişəsinin artıq sülh müstəvisində həll edilməsi istiqamətindəki birgə imzaladıqları üç tərəfli bəyanatdə müvafiq maddə ilə öz əksini tapıb. Rus qoşunlarının hələ ki Dağlıq Qarabağda yerləşdirilməsi həyata keçirilir. Daha sonraki addımlarda humanitar tədbirlər görüləcək. Bunların içərisində əsir və meyidlərin dəyişdirilməsi əsas yer tutacaq. Beqaz xəbər verir ki, bu sözləri son xəbər aza politoloq Qabil Hüseynli danışıb. Dəqiq vaxt deyə bilmərəm. Bunu siyasi rəhbərliklə Rus qoşunlarının komandanlığı müəyyənləşdirəcək. Yaxın günlərdə meyidlər dəyişdirilə bilər. Bu addımın atılması zərurəti var. Yəni, dərhal dəyişdirilməsinə başlanacaq. Çünki meyidlərin qalması müxtəlif xəstəliklərin yayılmasına gətirib çıxara bilər. Əsirlərin dəyişdirilməsinə gəldikdə qeyd edim ki, bu proses biraz vaxt apara bilər. Dilqən və Şahbaz isə digər əsirlərə nisbətən erməni girovluğundan ən qısa zamanda geri qaytarılacaqlar.